2018-2019-cu tədris ilində Dövlət Ümumi Təhsil Müəssisələrinin 1-ci, 11-ci sinifləri üçün 332 adda 6.726.029 nüsxə dərslik və müəllimlər üçün metodik vəsait çap edilib. Təhsil Nazirliyindən verilən məlumata görə şagirdlər dərslikləri sentyabrın 3-dən etibarən təhsil aldıqları məktəbdən əldə edə bilərlər. Dərsliklərlə təmin olunmadıqda isə bu barədə məktəb rəhbərliyinə vaxtında məlumat verilməlidir. Dərsliklər hər şagirdə bir tədris ilində istifadə edilmək üçün verilir. Hər dərsliyin istifadə müddəti onun buraxılış ilindən etibarən 4 ildir.